dedilər ki, mənə gedim. İcra hakimiyyətimiz özü dedi ki, mənə gedim. Sizin nəzərə alacağım. Heç bir nəzərə alınmadım. Tağımma xəstədir, ağır xəstədir. Günü-gündən ağırlaşır. Evim yoxdur, eşiyim yoxdur. İmkanlı şəxslərdən kömək istəyirəm. Kanalımıza İmişli rayon sakini Aygün Abdullayevə müraciət edərək bildirir ki, o 4 az yaşlı oğlan uşağı böyüdür, lakin onun yaşamağı evi yoxdur. Elə bu səbəbdən də çöllərdə qaldığı üçün övladlarından ikisi xəstələnib və biri asma, digəri isə ağciyərindən pneumoniya xəstəliyi keçirib. Vətəndaş dəfələrlə evlə bağlı İmişli rayon icra hakimiyyətinə müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi maddi vəziyyətinin olmadığı üçün oğlunu müalicə etdirə bilmədiyini deyir və Azərbaycanın xeyirxah rəxslərindən kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Abdullayev Akim, Ələskər qızı, İmişli rayonunda yaşayıram. Xəstə uşağım var. Dəfələrlə icra hakimiyyətinə müraciət eləmişəm ev haqqında. Orada burada qalmaqdan balalarım xəstəlik tutub. Biri pirmaniya olub, biri də asma xəstəliyinə tutulub. İcra hakimiyyətinə müraciət elədim. Təzəbbə bu ayın içində icra hakimiyyətinə müraciət elədim ki, mənə iş verir süpürgəçilik, iş vermədilər mənə. Mənə yazdı, icra hakimiyyətimiz özü yazdı mənə. Qeydiyyata alındı ki, hal-hazırda 2 aydan çoxdur ki, müraciət eləmişəm, heç bir effekt verməyib, zəng eləmirlər mənə. Mənə dedilər, sənə zəng eləyəcük. Xəstə uşağımı qabıla aparmışdım. Göstərdim ki, bu uşağım mənim xəstədir. Dedim, hasadlandı. Neçə ildir, mən 5 ildir, 6 ildir qeydiyyatlıyam. Mənə ev qeydiyyatına alınmışdım, mənə baxmalılar. Dedim, təzə keçsən icra hakimiyyətinə, qurban olum sizə, mənə iş verin. Heç olmaya süpürgəçilik verin ki, mən uşağımı malicə elətdirə bilim. Dedilər ki, mənə gedin. İcra hakimiyyətimiz özü dedi ki, mənə gedin, sizin nəzərə alacağım. Heç bir nəzərə alınmadım. Hər bir yerə müraciət eləmişəm, heç bir effekt vermir. Yəni, hökumətdə, İmişli rayonundakı hər bir yerə müraciət eləyirəm ki, mənə iş verin, uşağım xəstədir, ağır xəstədir, günü-gündən ağırlaşır, yəni boğulur. Gecə hər dəqiqədə İmişli rayonunda skoru yaparam, tüm skorlar bilir ki, mənə uşağım xəstədir. Yəni, heç bir effekt vermir, balisadan da kömək olunmadı. İstədim aqliyasiya aparatı, mənə onu da vermədilər. Yəni, oradan buradan mən aldım, imkan. Dərsində aldım uşağıma, onu malicə, indi hal-hazırda uşağıma aparatla ağzını, aparatla hava dərman içində vırılmasa, uşaq boğulur dəqiqədə, nəfəsi gedir, qayıdır, uşaq haldan hala düşür. İcra hakimiyyətinə müraciət elədim ki, nə olar mənə köməklik olunsun, evim yoxdur, eşiyim yoxdur, heç nəyim yoxdur mənim, heç bir imkanlı şəxslərdən köməklik istəyirəm. Axırda bu yerə gəldim ki, Azərbaycanın qeyrətli qardaşlarından kömək istəyirəm ki, mənim uşağıma köməklik olunsun, malicə eləyə bilmirəm uşağıma, heç deyib yoxdur. Malicə eləyə bilmirəm, xarş edirəm, köməklik olunsun ki, mənim uşağımı malicə elətdirim. Azərbaycanın qeyrətli oğlanlarından köməklik istəyirəm. Mənə köməklik olunsun, xarş edirəm, artıq da özünə. Mənə köməklik olsun, Azərbaycan oğullarından köməklik istəyirəm.